İranda Ukrayna təyyarəsində günahsız insanların öldürülməsinə qarşı etirazlar artıq 4-cü günə daxil olub. Sosial şəbəkələr vasitəsilə elan edilən çağırışlara əsasən ali təhsil ocaqlarında daha çox etirazçı qoşulub. Bugün yenə Tehranın Şəhid Behişti, Əmir Kəbir, Tibb və Tehran universitetlərində kütləvi etirazlar davam edib. Etirazçılar nə referendum, nə islahat, etiraz, inqilab, siyasi məhbuslara azadlıq, Axın hökuməti gərək rədd olsun kimi şüarlar səsləndiriblər. Universitetdəki aksiyalar axşam saatlarında artıq küçələrdə davam edir. Rengemo, rengemo, seda osimajemo. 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 Rengemo, rengemo, seda osimajemo.